today. We're the new generation. We can show who we are. You will love my guitar. Have some fun tonight. Süper. Gençler, selamlıyorum herkesi, bizi izleyen herkes. Ben Mag yeniden efirdedir. Stüdyomuzda ne baş verir? Artık nefesim çatmır demeye. Mən bilirəm nə baş verir və hal-hazırda mən sizə deyəcəm. Biz bugün 1 iyun uşaqlar günü münasibəti ilə uşaqları toplamışıq studiyamıza. Bir-birindən bacarıqlı, gözəl, yaraşıqlı uşaqlar bizimlə birlikdə olacaqlar. Həmçinin də bu yaraşıqlı gənclərə istiqamət verən, təbii ki, istiradlı böyük şəxslər də bizimlə birlikdə olacaqlar. Mən istəyərdim ki, elə ilk öncə onları dəvət edib söhbətimizə başlayım. Cəfər, necəsən? Cəfəri tanıdınız. Əli sosial şəbəkələrdə onu çox reklam edir son zamanlar. Əlinin də yaxın qohumudur. Mən istəyirəm ki, onun yanağından öpüm. Cəfər, necəsən? Cəfər hələ danışmağı yaxşı bilmir. Çünki çox balaca, hələ bir yaşı var. Uşaqların arasında əzib qalmasın deyə mən onu əlimdə saxladım. Və artıq qonaqlarımızı dəvət eləmək istəyirəm. Uşaqlar, mübahisə başladı uşaqlar arasında. Mən bilmirəm burada nələr olacaq. Qarşılıya gənc və istiradlı bəstəkarlar Bəbir və Ülviyə. Buyurun. Bəli, studiyamız gördüyünüz kimi balacalarla doludur. Mən çox həyəcanlıyam hal-hazırda. Qonaqlarımız mənimlə birlikdədir. Xoş gəlmişsiniz bir daha. Bizim daimi qonaqlarımız, istiradlı gənc bəstəkarlarımız bizimlə birlikdədir. Və yenilikləri ilə birlikdədir təbii ki. Mən istəyərdim ki, elə başlayaqsın yeniliklərlə maraqlanmağa. Buyurun. Təşəkkür edirik. Salamlayırıq hər kəsi. Dünənləri Beynəlxalq Uşaq Günü idi. O münasibətlə bütün uşaqları təbrik edirik. Azərbaycan hər zaman istedadlı uşaqlar yetişdirir. Düşündük ki, istedadlı uşaqları bir araya gətirək və Azərbaycanda ilk dəfə olaraq uşaq albumu Işıq üzü gördü və bu layihənin rəhbəri olduq. Bu uşaq albumu Bu Mənəm adlanır. O ilk öncə biz o diski sizə təqdim etmək istərdik. Bu Mənəm albumu. Aha. Təbrik edirəm albom münasibəti ilə. Çox sağ ol. Oradan da uğurlu bir layihədir uşaqlar üçün. Son dövrlərdə mən çox az-az eşidirəm ki, uşaqlar üçün mahnılar yazılsın. Amma siz belə bir gözəl layihə üzərində çalışmışsınız, öz vaxtınızı sərf etmişsiniz. Doğrudan da təqdirə layiqdir və biz də bunu işıqlandırmağı özümüzə borc bildik. Hal-hazırda uşaqlarımız yıxılmaq üzrə idi. Bəli, burada neçə mahnıdan ibarətdir? Burada 11 mahnı var diskin içində. 11 ifaçı var. 11 ifaçı. Bəli. Bəs ifaçılar, yəni hamısı burada solodur, yoxsa qruplarda var? Bəli, ifaçılar hamısı solodur. İfaçılar arasında Azərbaycanın uşaq Eurovision'da təmsil edən iştirakçılar da var. Həmçinin digər müsabiqələrin də qalibləri var. Bəs iştirakçıları, ifaçıları necə seçmişsiniz? İfaçılar bizi necədir? Təbii ki, uşaqlar çox idi. Yəni ki, hamını yerləşdirmək qeyri-mümkün idi. İçərisində hətta albom da var. Onun içində uşaqların şəkli, mahnıların sözləri. Aha. Hamısı var. Cəfər yəni də burada ki, albomla maraqlanır. Deyəsən, o da böyüyəndə müğənni olacaq. Hə, yəni Cəfər? İlk dəfə olaraqdır bu belə. Aha. Burada Eldar Mansurovun da mahnısı var, İsa Məlikovun da mahnıları var. Yəni ki, mənim də, Bəbirin də yəni uşaq mahnılarımız yəni var. Və 2-3 dənə dünya kitində də mahnılar var. Yəni sırf uşaq ifalarından ibarət ilk dəfə olaraq. Çünki bilirsiniz ki, hal-hazırda mahnılarda qıtlıq var. Yəni ki, biz bunu davamlı sürətlə edəcəyik ki, növbəti albomlarda bəstəkarlara üzümüzü tutub deyirik ki, uşaq mahnıları təqdim etsinlər. Biz də Bu Mənəm 2, Bu Mənəm 3 çıxardacaq. Yəni ki, bu planda var. Qıtlıq var deyənə biz düşündük ki, nəyə görə uşaqlar ancaq sevgi haqqında oxusunlar. O, bu diskdə sevgi haqqında
mahnı yoxdur. Aha, yəni sırf uşaqların həyatı, həyat tərzi ilə bağlıdır. Mən ilk dəfədir ki, bu qədər uşaqla bir aradayam, doğrudan da çox böyük məsuliyyətmiş uşaqlar arasında olmaq. Bəs siz necə, heç bu qədər uşaqla bir arada olmuşdunuz nə vaxtsa? Yox. Onlarla başa çıkmak doğrudan çok çetindir. Bu da bizden enerji tələb edir. Bizimsə sırada daha bir mahnımız olacak. Ve uşaqlar yəqin ki yerlerinde rahat dura bilmirlər. Onlar da oynamaq, rəqs etmək istəyirlər. İndi hal-hazırda siz hamınız rəqs edəcəksiniz qəşəng bir mahnıya. Hansı ifa olacak? Kim ifa edəcək? Gəlin bu mahnı haqqında danışaq biraz. İndi isə Alim ifa edəcək Günəş mahnısını. Alim buyur səhnəyə. Salam Aylin, necəsən? Yaxşı. Bayramını təbrik edirəm. Bugün sənin bayram, daha doğrusu dünən idi, biz bugün qeyd edirik. Necə hissedirsən özünü? Yaxşı. Aylin, zəhmət olmuşsa özün haqqında biraz bizə məlumat ver. Harada oxuyursan, neçə yaşın var? Mənim 12 yaşım var. Xəzər Universiteti Dünya Məktəbində oxuyuram. Aha, mən burada çox çətinliklə işləyirəm uşaqların əlindən. Bəs musiqi təhsilin var, musiqiyə gedirsən? Musiqiyə gedirəm. Sırf oxumaqla bağlı, yoxsa hər hansı bir alət çalışsan? Sırf oxumaqla bağlı. Aha. Alin əslində başqa döyüş növü ilə də məşğuldur, rəsmə də gedir, o qədər onun hobbiləri. Aha, hansı döyüş növü ilə məşğul olursan? Taekwondo. Taekwondo. Aha, çox gözəl. Uğurlar arzu edirik gənc taekwondoçumuza. O hal-hazırda bizə öz günəş mahnısını ifa edəcək. Buyur Alin, söz səndədir. İfa ilə biz də səni dinləyək, rəqs edək, əylənək. Alqışlayırıq Aylin'i. Təşəkkür edirik Aylin sənə. Çox sağ ol bu ifana görə. Mən istəyirəm ki, biraz elə uşaqlarla tanış olum. Onlarla söhbətmə davam edeyim. Gəlin uşaqları bir-bir tanıyaq. Rüstəmi artıq hər kəs tanıyır. Uşaq Eurovision'da iştirak edib. Super ulduzlar artıq. O fanatları var. Və burada digər gənc uşaqlar da var. Sənə də tanıyaq. Buyur, özü təqdim elə. Adın nədir? Adım Kamran. Kamran. Bəli. Kamran, neçə yaşın var? Harada oxuyursan? Nə işlə məşğul olursan? 13 yaşım var. 138 nömrə məktəbdə oxuyuram və skripka və vokalla məşğul oluram. Nə ilə? Skripka və vokal. Skripka və vokalla məşğul olursan. Skripkaya marağın hardan yaranıb? Kim yönəldib səni? Skripkaya Eurovision müsabiqəsinə baxanda Aleksandr Bakdan zənib.
Bənzərliyi də var ha saçlısı. Qeyd edək ki, Kamranın atası da Eldənizdir. Bizim gözəl xanəndəmiz. Aha. Eldəniz Məmmədov. Eldəniz Məmmədov. Xalq ulduzu. Çox sağ ol. Bəlkə bizə nəsə ifa eləyəsən? Canlı canlı. Çox gözəl oxuyur Kamran. Çox. Hansı mahnını ifa eləmək istəyərdin bizim üçün? Beyoncé'nin ismi olsun. Aha, buyur. Çox iddialı bir mahnı ilə başladın. Listen to the song here in my heart. A melody I start but can't complete. Listen to the sound from deep within. It's only beginning to find release. Oh, the time has come for my dreams to be heard. They will not be pushed aside unturned into your own. All cause you won't listen. Listen, I am alone as a crossroads. I'm not a hole in my own home. They're trying to try to show it's on my mind. You should come new. Mhm. Çox sağ ol, uğurlar arzu edirik sənə. Aha, balacamız çox ürəkdən alqışlayır orada. Aha, burada çox gözəl bir xanım var. Şahzadə. Bəlkə gələsən yanıma, utanırsan. Adın nədir sənin? Dəniz. Dəniz, sən böyüyəndə nə olacaqsan? Müəllimə. Müəllimə. Doğrudan, sən bilirsən ki, sən gözəl qızsan. Doğrudan, kim deyib sən onu? Bəs saçlarını kim düzəldib? Özüm. Özün. Sən haradasa oxuyursan, neçə yaşın var? 5. 5. Bəs sən şeir deyə, mahnı oxuya, rəqs eləyə bilirsən? Hansını bacarırsan? Şeir demək istəyirsən bizə? Ala denən. Başla. Bərkdən, bərkdən denən. Курица, красавица, у меня жила. Ах, какая умная курица была. Шила мне кафтаны, шила сапоги, сладкие румяны, пекла мне фрукты. Aha, alqışlayaq gəlin Dənizi. Şeir söylədi və mən orada kurica sözündən başqa heç nə başa düşə bilmədim uşaqlar əlindən. Çox sağ ol Dəniz. Və daha bir gözəl bir şahzadə əyləşib burada. Sən də özünü təqdim elə. Adın nədir? Aylin. Aylin, neçə yaşın var? 5. 5 yaşın var. Məktəbə getmirsə yəqin ki, hələ ki. Getmirəm, hazırlığa gedirəm. Necə oxursan dərslər bir? Yaxşı. Yaxşıdır, müəllimə sənə razıq eləyir. Sənin dostların var. Adları nədir? Sevinç. Aha. Sonra, kim idi sonra, o birisi kim idi? Vəfa. Aha, Vəfa, sonra. Yenə var dostum? Pəriş. Aha, Pəriş. Yaxşı, deyəsən çətinlik çəkirsən dostlarımı yada salmaqda. Gəl onda sənin paltarından danışaq. Kim alıb sənə bu paltarı? Nə gözəl paltarın var sənin? Paltarımı nənəm gil alıb. Nənən gil alıb. Aha, yaxşı, bugün bura gələndə bizim üçün nə hazırladın? Şeir. Şeir. Buyur, nə deyəcəksən bizə? Şeirin adı nədir? Baba. Baba. Babası haqqında şeir söyləyəcək və nənəsi bəziyib onu belə gözəl. Nə gözəl nəvədir? Allah hamıya qismət eləsin. Buyur, söylə şeir bir. Anam, atam, qardaşım, bacım bir yandan. Babam kimi baba olmaz dünyada. Amandır ona qoymayın, göz dəyər. Babam kimi baba olmaz dünyada. Çox sağ ol, gəlin alqışlayaq. Bəs böyüyəndə kim olmaq istəyirsən? Bunu soruşmadım. Həkim. Həkim olmaq istəyir, həkim. Bizim gələcəyin həkimi, nə olub orada? İcazə verin uşaqlar, mən keçim. Bəli, mən istəyərdim ki, elə burada sizinlə birlikdə gələn uşaqları, albumda yer alan, ifa edən uşaqları təqdim eləyək. Kimlərdir? Albumda birinci çıxış elədi Rüstəm. Aha. Ailin də çıxış elədi. Burada var bizim ən maraqlı iştirakçılar, daha doğrusu albom ifaçılardan biri. 3 yaşlı Nuray. Orada Nuray. 3 yaşı var. Gəl onda Nurayla tanış olaq. Özü də... Nuray. Doğrudan. Buyur, şehirdə. Şehir demək istəyir. Məni çağırsa, mən anacan deyərəm.
ana vətənimizə Azərbaycan deyərəm. Alqışlayaq. Adın nədir sənin? Cabir. Cabir, sən hansı ölkədə yaşayırsan? Onisdə. Harda? Onisdə. Yo, ölkə, sənin yaşadığın ölkə necə adlanır? Azərbaycan. Azərbaycan yaşayır. Azərbaycanda yaşayırsan. Bəs Azərbaycanın paytaxtını bilirsən, haradır? Haradır? Bakı. Haradır? Aha. Ölkədir. Bakı. Bakıdır. Mənim köməkliyimlə dedi. Okey, bundan sonra yaxşı öyrənərsən, yaxşı bunları. Çünki bunları çox vacibdir öyrənmək. Sənin vətənin Azərbaycandır və Azərbaycanın paytaxtı Bakı şəhəridir. Elini də deyəcəyəm. Başqa şehir bilirsən? Hə. Buyur, denən. Elini, el bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Anam doğma, vətənimsən, ayılam uçan uçandan. Azərbaycan, Azərbaycan. Alqışlayaq. Uşaqlar, yəqin ki, siz də bilirsiniz bu şeiri, hə? El bilir ki, sən mənimsən, yurdum, yuvan, məskənimsən. Və Nuray. Nuray. Nuray, nə gəzəlsən sən? Bəli. Bəli, çox gəzəlsən. Nuray, neçə yaşın var sənin? 3. 3 yaşın var və artıq mahnı oxumağa başlamısan. Harada öyrənmişsən mahnı oxumağı? Həm də skripka ifa edir. Ana, bir şey anam öyrədir, bir də özüm öyrənirəm. Doğrudan, özün öyrənmişsən. Maman səni necə öyrədir ki, anam? Birinci deyir ki, sən özün öyrən, sonra mən öyrədim. Mən də özümə öyrəndim, sonra mamam öyrədim. Hətta mən sizə qeyd edeyim ki, Nuray skripkada da ifa edəməyi bilir. Mən heç bacarmıram, ama Nuray bilir və 3 yaşı var Nuray. Sən necə öyrənmişsən o skripkanı ifa edəməyi? Həm də təmiz deyə bilirəm. Neyə bilirsən? Həm də təmiz deyə çala bilirəm. Doğrudan. Neçə vaxt öyrənmişsən ki sən? Onu həm də müəlliməm öyrədib. Aa. Bəs sənin ən sevdiyin müğənni kimdir? Atamdır, bir də anamdır, bir də odur. Müğənni? Atam müğənnidir sənin? Doğrudan, mahnı oxuyur atan. Aa, görsən biz bilmirdik. Doğrudan müğənnidir. Musiqiçidir, atası da, anası da musiqiçidirlər, bəli. Yaxşı. Hansı mahnı oxumusan sən albomda? Albomda hər şey oxuya bilərəm. Nossa mahnısı. Bəlkə biraz oxuyasam bizə Nossa mahnısını deyəsən oxumusan. Bəli. Oxu da biraz canlı. Nossa, I see what say my mother. I see Chupego, I see Chupego. Delisa, delisa, I see what say my mother. Ay, seçü peko, ay, ay, seçü peko. Süper! Bəlkə məni biraz maçəliyəsən. Çox sağ ol. Nuradan əlavə diskdə bizdə türk ruh var. Türk ruh çox gözəl, türk ruh dursun, onu da tanısınlar. Salam. Gəl bura. Salam, xoş gəlmişsən. Necəsən? Yaxşım. Necə hiss edirsən siz? Sən də mahnı oxumağa başlamışsan. Harada öyrənmişsən mahnı oxumağı? Baxçada. Baxçada kim öyrədib sənə? Baxçada musiqi dərslərini öyrənirdik və orada açıqlandı ki, mənim səsim var. Sənin çox maraqlı imicin var. Kim fikirləşib bu imici sənə? Özüm. Doğrudan, bu şapqanı, hamısını. Kime baxıb götürmüsən dizilən? Michael Jackson. Aha. Uşaqlarımız çox idealıdırlar və həqiqətən də təşəkkür edəm sənə oxuduğuna görə. Buyur, sən də əyləş və biz tanışlığa davam edək. Burada daha bir istiradlı gəncimiz var və onun ifası ilə davam etmək istəyəcəm. Amma ilk öncə istəyirəm ki, onu tanıyaq. Buyur, özünü təqdim elə. Nədə adın? Gəl bura, yaxına. Sevdim. Aha, sevdim. Bu adı kim qoyub sənə? Babam. Baban qoyub. Sevdim, sən tar ifa etməyi bacarırsan. Doğrudan da bir-birindən istiradlı uşaqlar bugün bizimlədir. Biri skripkada ifa etməyi bacarır, biri taekvando idman növü ilə məşğul olur. Həm də musiqiçidir, ifaçıdır. Sən də tarda ifa etməyi bacarırsan sevdiyim. Neçə yaşın var? 9. Və 9 yaşı var. Neçə il öyrənmişsən? Nə vaxtdan başlamışsan? 2 il öyrənmişəm ki, sənin sentyabr ayının. Aha, hətta tarixlər də əzbər bilir. Bəs məktəbdə necə oxuyursan? Məktəbdə yaxşı oxuyuram, üstə.
3-də oxuyursan, amma yaxşı oxuyursan. Müəllimlər sənə razıdır, düzdür nənə? Ən yaxşı hansı fənni oxuyursan? Hansını çox istəyirsən? Musiqini. Doğrudan. Musiqiçi olasan və musiqi fənnini sevməyəsən. Mən də ən çox musiqini sevirdim. Çox gözəl. Sən əyləş yerində, mən sənin tarını hal-hazırda gətirəcəm və biz isə digər uşaqları təqdim etməyə davam edək. İndi isə Akşindir, növbəti cistdəki ifaçılarımızdan biri Azərbaycan mahnısını ifa eləyib. Hətta geyimi də bugünləri xüsusi olaraq da Müslüm Ağamayevin Azərbaycanı oxuyub, çox da uğurla alınıb Akşında. Aha. Nurlan var bizdə, Nurlan dur səni də görsünlər. Fəsilləri oxuyub, çox gözəl oxuyur, çox da, o da özünə məxsus oxuyur. Nurlanın çox maraqlı saç düzümü var. Nurlan, bu saç düzümü ki fikirləşib təncə? Kəsin diqqətini çəkir. Özün fikirləşmirsən. Kimə baxıb götürmüsən onu? Düz dənə. Güzgəyə baxıb. Okey, çox sağ ol. Təşəkkür edirəm sənə. Uğurlar arzu edirəm. Və mən tar ifaçımıza artıq öz tarını təqdim etmək istəyirəm. Sonra isə tanışlığa davam edərik. Buyur, sevdiğim bizə bu gün nə ifa eləyəcəksən? Gül astı. Buyur, ifa elə. Uşaqlar, sevdim necə ifa elədi mahnını? Çox gözəl. Çox gözəl, əla, təbii ki. Və biz tanışlığa davam edirdik. Neçə nəfər qaldı? Qaldı bizim iki iştirakçımız. Üç, əslində üçdür. Biri oxuyacaq. Yeganə Eyvazlıdır, yeganə. Keç, özün təqdim elə. O da Azərbaycanım adlı mahnı ifa eləyib. Aha. Səbinə Məmmədova bizim ən aktiv iştirakçılarımızdan biridir. Xanım, dursun, onu da görsünlər. Çox aktiv iştirakçılarımızdan biridir. Hətta ona Madonna deyirlər. Aha. Madonna'ya oxşadırlar onu. Bir çox madır yerlərimiz. Nəyə görə? Yəni, üst quruşuna görə mi, yoxsa səhnə performansına görə? Səhnə performansına, yəni çox aktivdir səhnədə. Adı necə oldu? Səbinə. Səbinə, ümumiyyətlə, Madonna'nı çox sevirsən və ona özünü bənzədirsən, yoxsa heç əlaqəsi yoxdur? Yox, əlaqəsi yoxdur. Yəni, sadəcə olaraq belə bənzədilirsən. Ola bilər. Uğurlar arzu edirəm mən hər ikinizə. Və daha bir iştirakçı qaldı mı? Bir iştirakçımız da ki, Azərbaycan Evropada ilk dəfə təmsil edən Suada Rəkbərovadır. O da inşallah ifasını təqdim. Suada. Suada. Aha, Suada. Suada nə ifa edəcək bizim üçün? Mən ifa edəcəm Dion Set Last mahnısını. Aha, bəs Evropada çıxış edərkən çox həyəcanlanmışdın, yoxsa necə idi? Bu kiçik yaşda orada çıxış eləmsən? Yox. Maraqlıydı. Bəli. Aha. Və burada daha bir neçə uşaqla mən tanış olum və artıq efirimizi yekunlaşdırmaq məcburiyyətindəyik. Çünki efir vaxtımız sona çatır. Biz bugün uşaqlar gününü qeyd edirik uşaqlarla birlikdə. Burada çox dəcəl bir qız var. Mən istəyirdim ki, onunla tanış olum. Salam. Salam. Adın nədir sənin? Ülkər. Ülkər, gəl mənim yanıma. Aha, Ülkər ayaqqabısını geyinir və mənim yanımda daha bir balaca uşaq var. Salam. Adın nədir? Səzə. Neçə yaşın var sənin? İki. Neçə? Kimin qızısan sən? Məki. Başa düşmürəm. Amma o nəsə deyir öz dilində. Allah saxlasın səni. Gəl sənə maç edeyim. Get. Və ayaqqablarını geyinib hazır olan gənc xanım. Sənin adın nədir? Ülkər. Ülkər necəsən? Yaxşıyam. Ülkər bayaq mənə yaxınlaşıb deyir ki, mən də bir şey demək istəyirəm, şeir, nağıl, mahnı oxumaq istəyirəm. Yəni, çox istiradlı bir gənc. Mahnım yoxdur. Bəs nə var repertuarında? Alabula boz keçir. Aha, bəs sən niyə belə dəcəlsən? Kimə oxşamısan sən? Mamama. Neçə yaşın var? 4.
4 yaşın var. Ve Ala Bola Boz Keçi şehri Ülker'in təqdimatında. Bu Ülker. Ala Bola Boz Keçi, Ağ Qoşa Boynuz Keçi, Yağız Gələr Dolanma, Bir Qız Qarşına Çıxsa Nə Dəyəsən, Çoban Gözün, Açan Kimi Qalan Şi Boynuzu. Teşekkür edirik. Bu da nağı bilir. Doğrudan, onda o da bir şey desin bizə. Gəl. Sənin adın nədir? Fatimə. Fatimə, sən niyə belə utanırsan? Hə? Utancaq qızsan sən? Yox. Yox, utancaq deyilsən. Bəs sən mahnı oxuya bilirsən, yoxsa şeir deyə bilirsən? Mən şeir deyə bilirəm. Hansı şeir deyəcəksən? Pişik ala boyundur, işi tamam oyundur, bucaqları pısandır, el üzünü yiyandır, səs səmini duyandır. Təşəkkür edirəm sənə də, çox sağ ol. Aha, artıq bizim efir vaxtımızın sonlanmasına çox az qalıb. Uşaqlar, bir daha sizin hər birinizi Uşaqlar Günü münasibəti ilə təbrik edirəm. Sizin hər birinizə uğurlar arzu edirəm. Həm sizə, həm də bizi ekran başında izləyən bütün izləyicilərimizin evində olan körpələrə, uşaqlara, hamımız bizim gələcəyimiz siz. Sizin hər birinizə uğurlar arzu edirəm. Və təbii ki, sonda Suadanın ifası olacaq. Suada, sən də bizim efirimizi belə yekunlaşdırırsan. Sənə də təşəkkür edirəm gəldiyinə görə. Uğurlar arzu edirəm bütün qonaqlarımıza. Hər birinizə bol bol uğurlar və beləliklə də efir vaxtımız sona çatır. Suadan ifası ilə yekunlaşdırırıq. Bugünlük isə bu qədər. Əziz uşaqlar, bayramınız mübarək. Ripped up.